Salam. Axşamınız xeyir olsun, əziz və dəyərli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan ikinci videomuzu çəkirik. Çəkilişimiz Bəhmən Əminin yanındadır. Biz Tərtər rayonuna gedirik, yoruşdu. Bəhmən Əminin həm də qonaq oldu, həm də elə Bəhmən Əmiyə ən son göndərilən maddi yardımları Bəhmən Əmiyə çatdırmaq istəyirik. Bəhmən Əmi, axşamın xeyir olsun. Abəsiniz xeyir. Necə sən, nə var? Çox sağ olun, sizin sayənizdə lap yaxşıyıq. Allah köməyiniz olsun. Allah sənimizə sağ eləsin. Təşəkkür edirəm, Bəhmən Əmi. Buradan bir Şəmkir rayonu Çınarı qəsəbəsində bir salamlar söyləyə bilərsiniz. Şəmkir rayonu Çınarı qəsəbəsində. Buradan qucaq dolu salamlar. Oradan gəl Göygöl rayonunu bir Aşıqlı kəndinə də bir salamlar söylə. Buradan Göygöl rayonunun Aşıqlı kəndinə qucaq dolu salamlar. Ağcabədi, Bərdə sonra Ağcabədi. Bərdə rayonunun Lənbərən kəndinə bir salamlar söylə. Bərdə rayonunun Lənbərən kəndinə salamlar. Qucaq dolu salamlar. Və elə qardaşlar. Ağcabədidən Ağcabədi rayonuna da bir salamlar. Ağcabədi rayonuna da salamlar. Təşəkkür edirəm. Deməli, Bəhmən əmi, qeyd etdiyin ünvanlardan sizə Rusiyada yaşayan insanlar maddi yardım göndərib. 500 rubl Bərdə rayonu Lənbərən kənd sakini Əmirxan əmimiz, böyük ailəmizin ağsaqqal üzvü. 500 rubl Şəmkir rayon Çınarı qəsəbəsindən Elməddin qardaş. 1000 rubl Göygöl rayonunun Aşıqlı kəndindən qardaş. 500 rubl isə Ağcabədi sakini Padovskidən, adını çəkilməsini istəməyən qardaş. Minnətdaram. Təşəkkür edirəm. Bu eləyir ümumilikdə, Bəhmən əmi, 2500 rubl. Yəni, Azərbaycan manatına söyləndə 55 manat və s. Buyur, dünən 10 manat Nuray Nəbazın evinə dəstək oldun. Bax, Allah Taala onun əvəzini sizə 5 dəfə yarım geri qaytardı. Allah köməyiniz olsun. Allah sənini sağ eləsin. Bu yardımları hər kim eləyirsə, hamısına təşəkkür edirəm. Minnətdaram. Allah rızalarım bol eləsin. Amin. O adamlara uzun ömür, can sağlığı arzu buyuram. Malə səzat yarzu buyuram. Bundan gözəl yaxşılıq nə ola bilər? Yaxşılığın əvəzini heç nə ilə əvəzləşdirmək mümkün deyil. Yaxşılığı yaxşılıqdır. Bəli. Ma bir kəs yaxşılıq edibsə, təmənnasız halda, mən ona milyon edəsəm, onun əvəzini çıxanmərəm. Çünki o təmənnasız bir yaxşılıqdır. Yəni, bunun deyək ki, deyir, qızıl qiymətlidir, bəli, qızıl qiymətli şeydir. Amma yaxşılığın əvəzi qızılla yox, heç nə ödəmək olmaz. Yaxşılıq belə bir şeydir. Bir misal çəkdir, yaxşılıq haqqında bir rəvayətmi, bir misal mı? Belə şeyləri yaxşılığa yaman. Hə? Bəhmən əmmi, yaxşılığa yaman. Hə, deyir, yaxşılığa yaxşılıq hər kişinin işidir. Yaman yerdə, dar əyəkdə yaxşılıq, hər kişinin işidir. Mən birinə yaxşılıq edirəm, xəyəmə yurduma yaxşılıq edirəm. Birinə yaxşılıq edirəm, o da məyvurduma yaxşılıq edirəm. Heç adam var ki, yaxşılıq edir, imkanı da var, heç onun qarşılığını da vermir. O yaxşılığın əvəzini çıxmır. Amma bu yaxşılıq belə bir yaxşılıq ki, bunun fikirləşsən, düşünsən ki, nə iləsə bunu əvəzləşdirə bilərəm. Bu, mümkün olan şey deyil. Mont deyir ki, yaxşılığa yaxşılıq hər kişinin işidir. Mən bir kişiyə yaxşılıq eləmişəm, özü də görür ki, umuram, mən yaxşılıq eləmişəm, bu da mənə yaxşılıq eləməlidir. Bu, məqburdur ki, mənə yaxşılıq eləyəm. Amma yaman yer də yaxşılıq hər kişinin işidir. Yəni, təmanına ummadan görür ki, biri qalıqsı darda ehtiyacı var, ona yaxşılıq eləyir. Bu, ərlərin işidir. O, bir misal çəkmişdir, biri Haca mı gedir, yoxsa Məkkəyə mi gedir? Bəh, gözəl yerə toxundur. Onu bir dedə, uzadan bir fahiş edirəm. Bir Allahın elçisi olur, hansısa Peyqəmbərimizə, qurban olun Peyqəmbərimizə. Deyir ki, mən Allahın elçisi olmalıyam, olmaq istəyirəm. Deyir ki, yox, Allah səni qəbul edəməz. Yəni, biz ziyanxor bir insanımış da, Rəbbulağı işləndən. Bu Peyqəmbərimiz Allahın elçisi olanda deyir ki, bəs filan kəs sənin də qəbuluna düşmək istəyir, gəlmək istəyir, elçi düşmək istəyirsə, mən də məsləhət görmədim. Deyir, qoy gəlsin.
Bu gelir sür yolun ağına gelen de. Gör bir uşaq oynuyor. Bu uşağa yakınlaşanda özür istedim. Başlayayım, bu yıxılır, elim onun malın peynine basır. Durur ayağa. Sizleşir, elimi hara təmizliyim, hara... Harada uyuyayım, ne yiyeyim? Yakınlaşır uşağa. Uşaqsa yetim uşaq olur. Qəlbisinin uşaq olur. Başlayır uşağın başını tumarlamağa. Elinin peynini təmizləmək niyetiyle. Başlayır uşağın başını tumarlamağa. Bu münvalla bu elin təmizləyir. Uşağın o kadar hoşuna gelir ki, uşağın o kadar reaksiyonu ki, Allah'a o kadar hoş gelir ki. Adi bir əməl. Adi bir əməl, bəli. Allah Taala'ya da ayıqdır ki, bu elinin peynini təmizləmək üçün eləyir. Ama bununla bağlı bu uşağın ürəyi açıldığı, o kadar açılır ki, Allah'a o kadar hoş gelir ki, onun etiliğini kabul edir. Ve ona hayatı izah edir. Ondan sonra qayıdır haq yoluna. Haq qəzalət gözəl şeydir. Haq bitirmək olmaz bari oğlu. Laf belə hər hansı bir momentdə kiminsə haqqı varsa ama mənim boynumda yükü var, haqqı varsa hər hansı bir momentdə bununla mən qarşılaşa bilərəmsə Allah göstərməsin. Aramızda böyük mübarizə yaranarsa mən hər an yenə də onun mənim üstümdə olan haqqı bilməliyəm. Çünki bu insanın mənəvi borcudur. Bugünləri mənə yaxşılıq eləyən insanların Allah eləməmiş kimi, səhər hansısa birinin mənə pisliyi keçsə, bugünə kimi olan mənim üstümdə haqqı, yaxşılığı. Mən itirməməliyəm. Deməli deyirəm ki, mənə yaxşılıq eləyibsin, ağarım eləyib, bugünləri pisliyi eləyibsin. Yox. Yəqin mənə pisliyi eləyibsə bugünləri, mənim hər dəsa bir, nəsə bir aşıqdan bir səhvim olur ki, bunu eləyibdi. Əl tutan insanlardan heç vaxt ziyan gəlməz. Heç vaxt pislik görməzsən. Bu Məkkə Mədinə deməkdir. Mən üzr istəyirəm hamınızdan, məni bağışlayın, izləyicilərdən də üzr istəyirəm, böyük aləmizdən də üzr istəyirəm. Yəni mənim aləmin dünənki sevindi ki var, sizin əlinizlə və xeyirxah qardaşların əli ilə bu xala deyin ki, gətdiniz, satıldınız ki bizə. Mən yenə üzr istəyirəm, məni bağışlayın. Mənim aləm ki, o qədər, o dərəcədə sevindi. Allah sizi və o yardım əli uzadanları həmişə sevindirsin. Amin. Amin inşallah. Amin inşallah, Bəhmən əm. Çox sağ ol, Allah süfrəni açıq eləsin. Allah həmişə qapına, ona. Sağ olun, sizlə belə. Yaxşı insanların yolun sağsın. Sizlə belə. Allah köməyiniz olsun. Allah sizi qorusun həmişə. Sağ olun. Bütün bu sağ ol, qazanın. Bizim çatana imkanımız varsa vallahi eləyirsiniz, laf yaxşı eləyirsiniz. Allah köməyiniz olsun. Sizi böyüklükdən əksik olmuyor. Mən bütün bizə ma və ma yox deyir birinə. Yardım əli uzadan insanlar ki var. Hamısına təşəkkür edirəm, hamısına minnətdaram. Təşəkkür edirəm, minnətdaram Bəhmən əmi. Çox sağ ol, Allah razı olsun. Sağ ol, Allah rızalarını bol eləsin. Onlara ən yeganə, uzun ömür, can sağlığı arzulayıram. Minnətdaram, sağ ol. Gidin. Dəyərli izləyicilər, biz hal-hazırda Nuranə bazarının həyətindəyik. Elçin ustamız və ustamızın köməkçiləri Nuranə bacının evinin dam örtüyünə gedən tikinti materialını hesabladı. Elçin usta yazdın siyahını əlinə. Hələ yazmamışıq. Kim gedir? Sən gözləyirsən. Mən niyə isə dedim ki, bu çıxacaq. Buna plaşet qoyulacaq burada. Nə plaşet? Krişə qabağa gələcək deyirəm yəni yoxsa. Günəli evində kimi çıxacaq qabağa, o birisi titdiyin evlər kimi. Yəqin ki çıxacaq da 2 metr qabağa. Yoxsa elə belə qalacaq. Elə bilmirəm valla. Elə sual verdin ki. Sən gərək dəyərsən ki, bizdə işimiz yoxdur. Metr yorum olacaq. Hı? Metr yorum. Qoy, o birisi titkin evlər kimi olsun da. Yəni bizim üçün fərqi yoxdur. Bizə daha rahat. Natiqin ev kimi. Ha. Burada pləkən olacaq. İntihası pləkən burada istəyirəm başqa cür olsun da. Günəldə kimi uzun olmasın. Bax, bir dənə yığılsın. Amma yenə də deməli çıxır pləkən onda 1, 2, 3, 4 başdı.
Bir qələm bir dənə dəftər verin də. Hə, pləkən hardasa. Deyə orada Ruslan bir dənə. 2 metr çıxır da qabağa pləkən. Sən də fədirsən, yer olacaq. Pləkən biz kirişən vurmağa gəlmişik. Hələ pləkən. Yox, da ki pləkənə görə deyirəm ki, əgər pləkən çox çıxmayırsa, üstünə yüngül bir dənə çıxacaq. Hı? Çıxacaq qabaq. 2 metr çıxacaq. Tikdiyin evlərin qoy hamısı eyni formada olsun. Qoy tanınsın ki, Elşən Tikdiyev budur. Yenilərdə gildə nəfərdir, o formada çıxsın. Seronu, mən sabı söz deyəndə, 6 metrə tir alınır. Tirin artığı var. Hə. Onu biz o biri var içəridə qoyasan qala, bir də var çıxardan söylə, yəni pləkənə də tutar. Bizdən ötər əziyyətdir, amma yaxşı olmağına görə. Davay, davay, davay. Yəni, mənim bilirsən, reyatçı adamım. Davay, davay, olsun, olsun sən deyən. Bunun ortaları hamısı hörlə deyişəm. Biləm də, orada deymişəm, elgin. Özünü söyləsiniz mi qadana? Hə, hamısı özünü deyəcəyik. Qiyməti də elgin, nədir onu qadana, verəcəm. Yəni burada pul kəsməkdir, belə aşağı qiyməti, elə elgin, sənə qurban, onu verir söhbət yoxdur. Yəni, çox sağ ol. Mən də sabı bunu indi izləyicilər də baxır, qiymətin bilir. Biz səndən artıq heç istəməyəcəyik. Taksi sənlik 650 manata pulunu alacaq. Çorlu polunu da vuracaq. Krişanı da vuracaq. Hörgü işidir. Nə varsa hamısını həll edirik. Neçə gün gəlib gedərsən bura qadanam? Təxminən bir həftədə gəlib gedəcəyik. 700 manat verəcəm, taksiyə zadı bir yerdə qalasan. Allah kömək eləsin. 700 manat verəcəm. Allah kömək eləsin. 650 demirsən? Hə. 700 manat verəcəm taksində özün hər şeyin gətir. Problem yoxdur. Oldu qadanam. Da biz gəldiksə bilirsən, da bizə başqa da lazım. Burada deməli, çorlu pol da vuruləcək, tir arası hörləcək. Hörləcək, tirlər yoxdur. Bax, çəkiliş elə, heç bir, yəni orta tirlər daşlarla hörülmür. Görmüşsən, görmüşsən. Yəni daşların hörüb, tirlərin qoyub, çorlu polun vurub, krişanı vurub, çöcək aşağı. Natiqin evindən, qaqa, 200 manat tirlərə 100 vermişəm. Əvvəlki 500 manat. 500 qalsın da hələ. O işqatırın haqqı salam. Bu yüzdə... Nədir bu tirlərin haqq hesabı? Bildim, bildim. Qaldı aramızda 500 sən bizim. O da işqaturda... Heç nə, 200 matdan getdik. Oldu. Tirlərin söhbəti getdi. Buranı da 700 mat verəcəyik, taksi pulu da içindədir. Hörgüsü də hörüləcək, çorna polu da vırılacaq. Evin damını qusarıb, bizə təhvil verəsəcək. Oldu. İzləyicilərə söz versən, aynı hissəsində Nuraynənin evin damı örtüyü vırılacaq. Görsən, hava qarışıb. Əlimdə də yarımçıq işim var. Mən yarımçıq işi qoyub getməyə xoşlanmıram. Başladım, qutar, sonra başqa yerə. Yaxşı, təxminən ayın 15-inə kimi. Kimsə bazen gəlir ki, niyə gəlmədin? Yalandan an desə, ay nənəm ölüb, ay babam ölüb, ya xəstələnmişəm. Heç nədə olmuyub. Sadəcə orada işimi qutarıb gələcəm. Yes, sol. Özün də oradan keçirsən, görürsən, yolun qıranda işləyir. Bayram qardaş, nə tərsən? Allah xeyir versin. Buna nə bazı, Allah xeyir versin. Sağ ol, var ol, minnətdaram sizə. Nesi var? 120'lik 5 kilo. Nesi var? 150'lik 5 kilo. Demir misi var? Onu özünüz okuyabilirsiniz mi? Ben özüm okuyorum. Hava geçsin. Şurada demir misi var? Bir yer hadi. 50'lik. Biz onu yeğen ki bayram kardeşi evde olacak. Boş maç oynayacağız. Atmıştık. Bayram kardeş. Ben ancak işlemeye geleceğim. Boşaltmaya hiç vaktim yok. Əbə, oxşutmağa öz bayram özü boşalacaq. Gəldim vaxt deyəsən, dostlanış qalarım işlər olub. Bir dostlanış təşkil edəcəyiz. Şöyləyər, problem yox, taparım. Şuruq getdi, vaxtı getdi, müsmal getdi. Elgin, Çernopol görməyə, deyirsən. Yox, yox, yox. Bir kubalacaq. Bıraq, nə çatmaz, onu gedib alaq. Elə? Ölçək. Hə, deyə buradan arf gətirərik. Hə. Çünki nə artıq olmasa, nə isə olmasa. Çarşın 6 gün evində də bu qədər olaydı, işqatırda işlədəyik. Əyəq 6-ya qoymalıdır. Ay, ayaq altıya dik verəcəm də sağa. Arıq deyirsən, əlum. Deyir, sobağa demirsən, mən sağa dik verəcəm də qadanam. 4 dənə dikimiz var Güneylində. İkisi bizdə evdə var, ikisi natiqdə, 6. Güneyl evində də var. Deyirəm də, 4 orada olmalıdır. İkisi bizdə olmalıdır, ikisi də natiqdə. Hə, bəs eləyər. Azad usta 2 dənə diklə işləyir, o qutu işləri. Yəni, düz qoş eləyə gitmə. Orada 2 dənə, qapıda 2 dənə ayaq altı var. Ayaq altı varmızdır. Strapilla. Səhət çıxmağa ayaq altı var. Yəni, verim oradadır. Orada kim deyirsən, ilə? Yox, işlədiyim yer gördüyün. Orada iki tənədir. Özümüzün işləyir. Verim onu, ikişin orada da var, deyə yəni işin var. 55 yazıq. Sonra... Rika, Rika. Mən əlmə oruna bax. Rika. Rika. 6 metr qalanında götürməndə qalmış.
Neyse, siz saflamanızı eləyin. Mən də axırıncı göndərilən yardımlar səsləndirim. Deməli, dəyərli izləyicilər, ilk olaraq Natiq qardaşın hesabından 100 manat bugün Elgün ustamıza verdiyimiz vəsaiti çıxacaq. Elgün, o 100 manat vermişdim, yoxa, onu çıxmışdım Natiqin hesabından. Bilmir ama. Çıxmışdım ağabey. Hı? Onu bilmirəm. Çəkilişlər dəyişməmişəm. İndi sən denən izləyicilərə baxır da çıxmısansa yazmısan yəqin ki. Hesablamada. 500-ü sən borçlusan bizə. O heç. O heç. Onu artıq borcunda yazmamışsan. Yardıma borcumu sarırsan. Dəyəm, yəni bax, yəni. Gülşümə yenə sarsın. Hə. Deyilim yerə kilitləşdi. Keçin, qoyun dursun qardaş. Akşam değerlerle ikisini de bir çıxardı. 200 çıxmamışdı, 200 çıxmamışdı. Yox, qoy çıxımda sonra yadına çıxacaq. Bak, bilmirəm o 100'ü çıxmışam, çıxmamışam. Onu çıxmamışam. Vermişəm. Biri sən niyə çıxmadın? Ona mən gəldim, bulağın yanında götürdüm. Çəkiliş deyirəm verdin, başın da qarışıq. Hə. Getdim perforat izad götürdüm qatdını. Yadına düşür, fəhli yazıldı, aynı bayına 100 manat verdim. Hə. Ola bilsin ki, çıxmamışam. Niye o şey bulağın yanındaydın? Çəkiliş eləmirdin, özə telefonla danışırdın. Elə? Ha, ola bilsin ki yadından çıxır. Ola bilər səhv eləyərəm. Bəs indi əgər çəkilişlə vermişəmsə, hesabdan çıxmışamsa, çəkilişlə verməmsən, onda izləyicilərimiz deyər. İzləyicilərimiz deyər, təzədən bərpə eləyər. İndi mən Natiq qardaşın hesabından dəyərli izləyicilər 200 manat çıxacağam. Əgər 100-ü Natiqin hesabından çıxıb Elgün ustaya vermişəmsə, yəqin ki yazıb sizə bildirəcəksiniz. Həmən 100-ü yenidən Natiqin hesabına yazaram. İndi hal-hazırda Natiq qardaşın hesabında 845 manat vəsait var. 845 manat. Üstünə isə gələcək 1000 rubl 5 Azərbaycan manatı. 1000 rublu Gəncə sakinli Elbrus qardaş göndərim. Ümumilikdə 2000 göndərim. 1000 Nurani üçün. 1000 Natiq qardaş üçün. 5 manat isə Xudatdan İnci Balağın adından, yəni qardaş da cəm şəkildə 10 manat göndərib 5 Natiqə, 5 Nuranə bacıya. Deməli, Natiq qardaşın 845 manat, 845, üstə gələk 1000 rubu 5 Azərbaycan manat, yəni 17 manat, üstə gəl 17. 27. 845. Bu eriyi 872. Oradan çıxıram 200 manat Elgün ustaya verdiyimiz pulu. Yerdə qal 672 manat. 500 manatımızda dəyərli izləyicilər Elgün ustamızdadır. Yəni 500-ün bu 845-ə adiyyəti yoxdur. Yəni 500 borç kimi vermişik. Əgər bu 100 manatı Elgün ustaya əvvəl verdiyim 100 manatı çəkilişlə verib və orada hesabatımızda 100 manat çıxmışamsa xahiş edirəm rəy bölümündə yazın və yaxud zəng eləyin bizə deyin, dərhal da Natiq qardaşın hesabına yenidən yazar. İndi hal-hazırda 672 manat Natiq qardaşın hesabında vəsait var. 672 manat. Deməli, Nuranə bacıya, Bayram qardaşa ən son göndərilən maddi yardımlar. 2 manat Şahnaz bacı veribdi, Natiq qardaşın yoldaşı. 2000 rubl Cəlləbad sakini Yasər qardaş, 2 manat Aqsu sakini Mirdamət qardaş, 1000 rubl Gəncə sakini Elbrus qardaş, 1000 rubl Ağcabədli sakini Rüfət qardaş, 1000 rubl Padobskidən Ağcabədli qardaş, 5 manat isə Xudaqdan İnci balamızın adından. Deməli, Nuranə, yəni Bayram qardaşın hesabında 1968 manat vəsait var. İndi onun üstünə gələcək dəyərli izləyicilər. 2000, 3000, 4000, 5000 rubl, 5000 rubl, 9 Azərbaycan manatı. Deməli, 5 vurulsun 22-yə 110 manat, üstə gəl 9 manat, 119 manat. Onun da üstə gəlli 1968 manat, 1968. Bu da eləyir 2087 manat. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, artıq 2000 manatı atladıq. 2087 manat əlimizdə
vəsait var. Deməli 3000'in tam bərpası üçün bizə 933 manat, 923 manat səhv etmirəmsə. 87-sə 923 manat. 2087. O 3000 tamam olunması üçün 913 manat. 913 manatımızda olsa 3000 manatımız tam düzəlir. İndi hal-hazırda əlimizdə 2087 manatımız var. 2087 manat. Bir daha təkrar edirəm dəyərli izləyicilər, Natiq qardaşa, yəni Ergün ustaya verdiyim 100 manatı əgər çəkilişlə verib, yəni çəkilişsiz vermişəm, söhbəti yox. Əgər çəkilişimizdə Natiq qardaşın hesabından çıxmışamsa, xahiş edirəm bildirin ki, həmin vəsaiti Natiq qardaşın yenidən hesabına yazaq. Belə, hələlik burada çəkilişimizi dayandırırıq. Bir daha xahiş edirəm Nuranə bacıya sabah dəstək olmaq istəyənlər bizimlə əlaqə saxlasın. Sizə göstərməz olmasa yerin mənim nömrəmiz. Kim dəstək olmaq istəsə dəstək olsun ki sabah bu vaxta qədər əlimizdə nəzərdə tutulan vəsait toplansın ki inşallah evimizin dam örtüyünü qalır və işimizə başlayacaq. Həmişə Qarabağlı Asif qardaş 500 rubl sənə göndərib. 500 rubl kimə gəlir? Şəhər yaradı. Hı? Doğru, başa doktor. Xeyriyyət deyəsən şəhər dedi. Şəhər. Nuraniyə. Bəli, bəli, bəli. 500 Nuraniyə, 500. Bəli, bəli, bəli. Hə, onu da yazdım. Allah hamısına kömək olsun. Amin. Amin. Deməli, 500 də Qarabağlı Asif qardaşın vəsaitin gəldi. Hələ ki bu vəsaiti 2087-nin üstə gəlmirəm. İnşallah axşama qədər yenə vəsait gələndə hesablayarıq. Deməli 2087-dən 11 manatda çıxırıq. Yəni də qalır 2066 manat. Hə, üstə gəldik. Hə, 98. Hə, hə, oldu. Oldu. Dəyərli dostlar, xahiş edirəm dəstəyinizə əsirgəməyin. İnşallah evimizin dam örtüyünü vuraq, başa çatdıraq. İnşallah. İnşallah. Gidin. Nereden burada sana kanka? Allah'ın içine hoş geldin kardeşim. Hoş geldin. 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 Demek ki değerli izleyiciler, Derya Derya adlı bizim daimi izleyicimiz 10 manat Nuranə bacının hesabına ile bu dəqiqə maddi yardım gönderdi. Eyləşin uşaqlar. Otur, sen narahat olma, çöreğin yiyin. Tamam. Baxdım ki, qazan üzümünü yağır. Ama gəldim, çox gəlmə dedim ona. Ama Allah səni kəlir, bu gəl qazan üzümünü gəlir, mi yaxınlar? Gəldim, gəlir, gəlir, mən getim qazanlar. Kimsə sonlara da bax, üstüne de bax. Şunlar ki. O da Allah kısmına gəlir, ben de onu gəlir, baxdım. Otur yemeğini yiyor. Yemeğini yiyor. Yemeğini yiyor. Tıp yiyorsa yemeğini yiyor. Kapatın çengel getirelim yarın inşallah. Çengel yok. Yakın otur, yakın otur çöreğini yiyor. Değerli izleyiciler artık Nuranə bacının hesabında 2108 manat. 2108 manat vəsait oldu. Şükür. Amin inşallah. Ceyran. Hay canım. Vəziyyət düzəldi. Vallahi şükür yaxşı. Sən tapa bilmir yaxşı.
Mən də sənin balı yuxuda görürəm. Cüqəhə bax. Allah köməyin olsun. Dayan babanı tanırsan. Burada da mənə şeyini sizə dəhəm. Dayan babanı tanırsan. Amma üzünü müyər. Allah dəyini tanıyacaq. Həm üzünü müyər. Allah, la illallah, yarab yaxırlar. Allah gözünü üzünəsi yerləsin. Anam, anam, elhamdülillah. Allahın şükürlər. Ceren, 431 manat məndə vəsatımdır. Soma vəsatın. Şükür, şükür. Allah böyəcək. Deyirsən? 4-9 manat köma vəsaitim var. Bəli. 1000 rubl Mirəli Mir Məhəmməd balamızın atası göndəribdir. 10 manat da Qıbrızdan Balakən sakini Ramil qardaş göndərib. Ona ödəyim 4-9 qalır. İstəsən qalsın, istəsən. Yox, qalsın. Onda ödəyətdə bir də taksi pulun olsun. 21 manat. Yəşin 5 manat da mən verəcəm. 1 manat kimdə var? 1 manat mənə borc var. Ver mənə məsəl verəcəm. Ceyran. Haçan. Bax bu 21 manat. Qeyd etdim. Bax bunu Mirəli Mir Məhəmməd yoxa dəndən. Hə, hə. 21 manat. Bax bu yaxın gəl də Rüstəm, biz yaxın gəl çəkilişə düşsün pul. Bax bu 21 manatı Mirəli Mir Məhəmməd balamızın atası yollayıb. Dua eləyərsən. Allah kömək olsun. Amin. 1 manat da verir 22 manat. Yox. Allah hamısını. Gəl gəl inşallah. Amin. Amin. Elhamdülillah. Allah hamısını kömək olsun. Siz həmişə mənim kömək olun. Ceyran, ana 1 manat bax sənə boşluq Allah. Bu 1000 rubldan. Bax bu 10 manatı da Ramin qardaş göndərib. Allahım şey kim olur? 1 manat deməli 5 manatı da mənim adına verir. Bunda Bəhmən əmi verdi. Bax yerdə mənim sənə 1 manat borcum qaldı. Ceyran. 1 manat borcum qaldı. Burada da 431 manatım var. Yazıram 432 manat. Elə. Yaxşı onda bir dəqiqədən 432 manat. Allah 433. Allah 433. Bunu nə qədər versən? Allah. 26 manat. Yox, yox, 10. 20, 31 manat. 10, 20, 31 manat. 32 manat da 1 manatdan verirəm onu. Alam, mən bir boyla anama dayıla xəstəyəm. Allah şəfa versin. Allah şəfa versin. Mən 32 manat yazdım. Amin. Deməli 432, üstə də gəl 32. 464 manat. 464 manatım var. Allah kimi olsun. Allah sən kimi olsun göndərəndə. Amin, amin, amin. Allah böyük aləmimizin köməyi olsun. 464 manat pulum var. Amin. 464. Məndirəm məsa inanmıram, bəyə qaqamsam. Sən də yemək üstündən durbuzdur. Və dəyərli izləyicilər, Eri bacımızın şahanə bacıya hədiyəsidir. Hədiyələrimiz nədən ibarətdir? Çox sağ olsun. Bacım. Özün deyirsən canım. Allah minə vəzin versin. Allah hamd olsun, ən çox ehtiyacım olan ev məşət əşyalarıma göndərmişsən. Çox sağ ol. Allah o gözəl ürəyinə görə versin. Allah minə vəzin versin. 6 dənə çaşqa dəstidir. 1 dənə qazandı. 6 dənə bu cür nə əlbəkidir. Baxın, çox gözəldir. Hamısı xoşuma gəldi. Çox sağ olsun. Biraz yer daracaqdı onun üçün. Hamısını üst-üstə yığdım. Yeməyin. 12 dənə belə istikan dəstə, kristal istikan 6 budur, 6 budur. Yəndə onda bir rahat olur. Və sən yedin. 12 dənə belə söz boşqabıdır. Söz boşqabı ümumiyyətcə yox idi. Allah köməyin olsun. Allah ürəyinə görə versin bacı. Allah sizi eldən obadan əsir olmasın. Həqiqətən sevincimdən bu gecə yatmam. Həqiqətən burdakı bu insanlara bir ana oldun. Valla bir ana, ananın elədiyini elədiniz. 6 dənə çaşqa dəstədən aburdu. Allah köməyini versin. Vallahi çay çox gözəl göstər. Bundan ötürə ümumiyyətcə ölürdüm. İnşallah Ordubadlı dadaş 2 qardaşımız bir gün baxarsınız ki, qonağınız olar və İnşallah. Ən böyük and olsun o bizi yaradan Allaha. Ən böyük arzumdur ki, dadaşı üz-üzə görüm Ordubadlı dadaş. O evin üstünə hər baxanda mən ona dua edirəm. Ən sevdiyim də bu deyəsən qardaş. Bilirəm ki, izləyicilərimizin hamının xoşu gələcək bunlar. Çox gözəldir, çox gözəl. Bəh, bəh. Heç inan ki, ərim gəlmir ki, onu işlədən bu cür nədir. Çox gözəl. Ceyrəm, mutluqadan al. 3 dənə. Ay maşallah, ay maşallah. Bacı, Allah ürəyinə görə versin. Elə bacı. 60 manat dəyərindədir. Ay maşallah. Hə, çox gözəldir, çox gözəldir. Dəstə 60 manat. Dəstə 3 dənədir, hə.
Aşağı yukarı buradan baksana bir şey cücüz yüzünü görsün. Çok güzeldi. Çok... Dayan. Oğur sakit ol da sen daha böyle eləmirdin heç vaxtı. Niye böyle eləyirsin ki? Oğur yeməli şey yok diyor orada. Biraz kenara çekir koy. Ha. Sağ ol, elə bacı. Var ol, elə bacı. Allah köməyin olsun. Ünvanla nə qədər xoş söz desək, yenə azdır. İnanın Allah, Allah haqqı mənim hislərimi çatdıra bilir. Və aşağıki nədir? Ən aşağıda olan. Aşağıki göstərdiyim quruşka dəstək. Hə, hə, hə. Allah çox çox xeyir versin. Allah çox çox xeyir versin. Görsən mən, Bəhmənəm. Toya bayramı işlədəsən. Gün o gün olsun, belə balaların xeyrin görəsən, bəhrin görəsən. Allah balalarını gözünə sırağ eləsin. Yaşan qardaş, çox sağ ol. Allah sana dəyməsin. Sən elə bir savab işləri görsən ki... Mən eləmirəm, bunu eləyənləri deyir. Eləyənlər eləyir, bəli. Burada sən də axı bu təşkilatçısan, sən burada sən böyük rolda gəlsən. Məni kim tanıyır? Məni sağa görə tanıyırlar. Elə bacı, bax bu işi... Bunları kim tanıyır? Deyə, bax, 3000-10 manatlıq iş görüb. Təhcə evin dam örtüyünə ordu batı dadaş ki. Ordu batı dadaş ki. Təhcə tək şəhanənin evinə, tək şəhanənin evinə. 3000-10 manat tək dam örtüyünün vurulmasına vəsait göndərib. Bazarlıq vəsaiti göndərib. Bu kəndə, bu kətdə nə qədər insanlara yardım olunursa, səbəbkar Ordubadlı Dadaşki olub. O bizi yollayıb bu kəndəki yerin. Gedin başqa bir kəndə kömək eləyin. Və onun sayəsində bu günlərim bu kəndin neçə insanları ev eşi sahibi oldu, çörək sahibi oldu. Və elə bacımız da var olsun, elə bacımız biz hardayıq, elə bacımız da bizim yanımızda var. Qab görəndə ən birinci elə bacı yada düşür. Qab əşyaları görəndə ən birinci, deyəndə ki bunu kim alıb, sözsüz ən birinci elə bacı ağılda düşür, bunu elə bacı eləyə bilər də, anamız eləyə bilər. Sağ ol bacım, Allah köməyin olsun, Allah hər birinizdən razı olsun, Allah ordumuzu qorusun, Allah qardaşlarımı, bacılarımı qorusun, Allah Ordubadlı Dadaşın, Dadaşın, Dadaşların hamısını can sağ eləsin, amma Ordubadlı Dadaş kişinin lap böyük, lap böyük mənim üçün dəyəri böyükdür. Sağ ol qardaşım, Allah balalarını xoşbəxt eləsin, Allah atan anana rəhmət eləsin. Amin. Ən böyük arzumdur ki, sizi yaxından görəm, səsinizi eşidəm. Düzdür, səsinizi bir dəfə eşitmişəm, həyəcandan danışamamışam. Sağ ol qardaşım, nə qədər dua eləsəm sizin üçün, amma həmişə də eləyirəm. Bax, qabaqdan gələn oruçluq haqqı, həmişə sizin üçün dua eləyirəm, həmişə. Tək dadaş yox, ümumiyyətcə, el bacı olsun, sevdanamız olsun, hər birinizdə masallı, xaçmaz. Mənim üçün ki, əsas bu ordunu, mən də bu ordunu bir üzvüyəm. Mən özümü bu ailənin içində görürəm, and olsun Allaha. Həmişə də qapım üzünüzə açıqdır qardaş. Allah sənə də balalarını xoşbəxt eləsin. Allah sizə, sənə ailənə, anana, evlatlarına çox görməsin. Vasitəçimiz də sənsən. Siz olmasaydınız, bala bizi tanımazdı. Dadaş tanımazdı, eli bacımı tanımazdı. Nə bilim, heç kim bizi tanımazdı. Vasitəçi sənsən, sən çəki göstərmişsən qardaşım. Minnətdaram. Allah köməyin olsun. Allah balalarını yenə xoşbəxt eləsin, gözünə çıraq eləsin. Minnətdaram. Allah bütün böyük ailəmizin hər bir üzvünün qorusun onların sayəsində. Bugün biz insanların qəlbini aça bilirik, Bəhmən əmi. Bəli, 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 qazan. Məhz onların sayəsində. Allah sizin ürəyinizi açsın. Bu eli bacıdır, bu dadaş qardaşımızdır, canımız ciyarımızdır. Bugünkü gündə belə balaları ki sevindirir, Allah onları sevindirsin. Mən bir insan kimi təşəkkür edirəm onlara. Amin Allah. Mən büyüklərimi tanı-tanı, bax onun əlbəkçilərin hərəsi bir rəngdir. Onu tanı-tanı qoydum ki, orada çəkilişdə bəlkə də irad gələr ki, onun əlbəki niyə hərəsi bir rəngdir. Üçcürən əlbəki qoymuşam. And olsun, o bizi yaradan Allaha yoxluqdan qoymuşam. Allah haqqı istəyirəm, bax bunu burada istəyir. Açıb ora qoyardım. İnşallah təzə evimizə. Saxla təzə evimizə şəhərinə. İnşallah. Təzə evimizə. Allah qismət eləsin. Allah ağla gəlməz bir yerdən yol açsın. Sizin də eviniz tikilsin, başa çatsın. Sən də balalarını gözəl evdə yaşadasan, böyüdəsən. Allahın qismətidir. Allahın qismətindən heç kim qaça bilməz. Bəli. Heç vaxt deməyin ki, niyə olmadı. Bura qədər gəlibdi mənim üçün. Bəli. Allahın qisməti. Allah şübhətibar. Fəhl adamdır da. Etibar özün öz gücünə qalsa heç onu bu dəqiqə hörküsün qutara bilməzdi. And olsun Allah, ha bu dəqiqə səhəl onun üstü açıqdır. Bax, onun canına elə bu vəziyyəti. Görün, bax, 2 aya yaxındır da müharibədən qaydandan. Bax, gəl belə danışaq da. Heç nə eləyə bilmir. Belə deyək də, bax. Bir ildən bəri indiyənə qədər etibar nəyə şükürür? Nə pul qazanıb? Heç nə. And olsun Allah, ancaq bu qazanıb. Keçən ildən bu ilə, amma biz 2 ay ərzində bu qədər insanların dəstəyinə yardım eləmişik. İnşallah ardı da gəlsin.
Dua edək ki, ardı gəlsin. Mən istəmərəm şəxsən. And olsun Allah'a mən istəmərəm ki, kimsə gözü yolda qalsın. Şahanədir bir Azərbaycan xanımıdır, bacımızdır. Biz demir ya, bizim heç kimdən qərəzliyimiz yoxdur. Biz də istəyirik ki, hamının evi olsun. Şahanənin də haqqı var ki... Yəni, ehtiramın gücü olsa, bir Allahım şahidi ki, mən bu evdə yaşamaram. Mənim əgər bunun imkanım çatsa, mən 11 ildir ki bu daxmada yaşayam. Əgər imkanım var idisə, siz bir ildir gəlmişsiniz, bu qədər iş görmüşsünüz. 11 ilə mənim imkanım olsa, mən bəlkə də imarət tikdirmişdim. Amma bu vəziyyətdə yaşayıramsa, başıma damırsa, bir Allahım şahiddir ki, Allahım şahiddir. Mənim imkanım yox. İnşallah, səbirli olmaq lazımdır. Biri deyir ki, 5 manat, 20 manat eləyir, deyir ki, məni 5 gün gözlə. Gətir 10 manat verir, gətir verir yerzaq, qavşan boğazına, məktəbə gedir, kitabı müəllim istəyir, ora bura. Ancaq ki, boğazlarını ödəyir, boğazlarını ödəyir. Amma ev artır fikrini eləmir. Səbirli ol, yaxşı olar. Allah böyükdür. Allah yol açan Allahdır. Allah heç kimi darda qoymuyor. Amin inşallah. Əgər yəni bacı bunu mayı olursa inşallah arxası da gəlir. Allah böyükdür. Bacı, bizi sadı qoymayın Allah, qaqam dadı qoymayın. Bala, başı gəncə, bu deyirəm, bacı kim, nəyiniz deyil? Bu kənddir. Kənd sakinidir. Mən bura gəlməyəm, belə mən gələndən ki, burada bu ehtiramın bacısıdır. Hər zaman da bizim sütrəmizin gülü çiçəyi olubdur, özü də təsdiqləyəm. Sağ olun, Allah köməyiniz olsun. Allah ürəyinə görə versin. Hər zaman da ayrılsınlar. Elə o ceyranı... Kətdən bir belə ki, razı deyil. Çox razı. Onun qeyrətinə görə ölən günə qədər də mən o həm axıcasa mənim qapım onun üzünə açıqdır. Çox qeyrətdə qızdır. Sağ olsunlar. Sənə təşəkkür edirəm. Elə o deyirəm bacıyəki bir beləki yaşlıdır. Bu deyirəm bacısı bu kətdən bir-biri razıdır. Allah sənləri sağ eləsin. Yəşən qardaş. Təşəkkür edirəm. Bax, bu videomuza gələn layiqlər Ceyran bacıya görə gələcək. Bilirəm ki. Allah həmişə mənə olsun, Allah sizə həmişə qorusun, məni qoyun, Allah səni qorusun, matıl göndərəni qorusun. Amin, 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 amin. İlkin müəllimə bir dua elə. Allah ilkin müəllim canı sağ eləsin. Amin, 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 bağlarını gözdən intirasın. Allah illə Allah. Allah kömək olsun, əgər dardarsa Allah kömək olsun, Allah sağlığı şəfasını versin. Ürəyini sıxma, Şahanə bacısın. Allah haqqı, el bacım bunu dünən yollayanda, bəlkə də nə bilim, bir elə bir oturmuşdu. Bu dünən bizə gələndə elə bildim ki, nə bilim, bir bilmədim nə qarəm, etirama zəh vurdum, qışqıra-qışqıra etirama, elə bacı bizə aynı oyun yollayır. Bir də gördün ki, Ordubatı dadaş artır elanı, raketi. Yönün tutdu bura. İnşallah. Onda hər şey ola bilər. Olsun, Allah kömək olsun. Dadaşımızın sıxıntıları var, biraz işlə bağlı, əlaqə saxlaya bilmir. İnşallah Allah bir gün qapı açacaq. Heç kim Allah darda qoymuyor. Heç kim Allah istədiyi, sevdiyi bəndələrini imtihan eləyər həmişə. Allah böyük Allahdır, heç kimi darda qoymaz. Şafat olur, səbir eləmək lazım. Səbir, ancaq səbir edin, inşallah yaxşı olar. Qismət Allahdan. Allah Natiq qardaşa da xeyir versin, Nuranə bacıya da xeyir versin. Nə bilim, Allah evi olmayanların amin, hər birinə ev qismət edəsin. İnşallah, Nuranəni də gətirək, sizin səviyyə çatdıraq, evinizin səviyyəsini. Onun da damını örtürək, pəncərələrini, qapılarını qoyaq. Ondan sonra Allah böyükdür. Bəlkə elə bir ağla gəlmək. Vallahi bunun hamısı, Bəhmən əmi, bu hamısı Allahın izninə olan işlərdir. Biz kimik ki? Biz kimik ki? Qurban olma Allahın böyüdür. Mən bir gün bilirdim, Bəhmən kişiyə 50 manat gətirib pul verəcək. Yox. Dünən bilirdin, soyduzun gəlib qapında olacaq. Şahanə bilirdi, 3 gün bundan qabaq, elə bacı buna 100 manatlıq, 200 manatlıq yardım eləyəcək. Heç kim sabahın bilmir. Məsəl deyirəm, yəni bunu alışında, verişində mən iştirak eləməmişəm. Yəni bu işlərə elə bacı ayrı bir insanın əli ilə edir, dəyərli izləyicilər. Yəni bir xanımın əli ilə edir. Yəni biz tanımırıq, daha doğrusu tanıyırıq. Sadəcə olaraq belə bu işləri biz bacarmırıq. Bacımız danışır elə bacımız. Həmən şəxs gətirir, bax, elə bacı ilə danışır, elə bacı özü seçir və qiymətini, pulunu da həmən şəxsə yollayır. Həmən şəxs də alıb gətirir. Biz böyük işlərə, yəni stoldur, divandır, başqa işlərə, yəni elə bacının göstərişi ilə alıb gətirir. Çünki bu işləri mən bacarmaram. Həqiqətən bacarmaram ki, qadına, evə ən vacib nədir, onu mən bilmərəm. Bacı var olsun. Bacıya minnətdarıq, dəyərli izləyicilər. Allah balalarını saxlasın. Təşəkkür edirəm. Onu gətirib bu əzəyəq ilə burada verib, o da mənim üçün dünyada. Minnətdarım. Valla Şahanə, bax bu günlərə, bax bu 7 manatdır, görsən. Düzdür, Allah haqqı artıb alabilir. Bax bu, tək bunun özü 7 manatdır. Gedib bunu almaq üçün, 140 dənə göy yığmalısın. Düzdür. 140 dənə kişilik yığıb, bağlayıb, yuyub, təhvil verməlisən ki, 7 manat alasın.
qartırmır. Quran haqqı artırmır. 2 qəpikdən də? Ha, 2 qəpikdir. 100 dəstədən 2 qəpikdir. Hələ 100 dəstə. 100 dəstəm 2 manat. Fikir ver həmişə. 1000 dəstə yığmalı. Ha, 7 350 dəstə. 350 dəstən 350 dəstə 4 manat eləyir. 350 dəstə. 350 dəstə. Bax tək bu əlimlə baba ovcumda olanı bir gün axşama kimi şəhanə göy yığmalıdır ki, vallahi 6 dənə istəkin əlvək alsın. Amma görsən otduğun yerdə Allah onlara var eləsin. Allah onları eldən obadan əsik eləməsin. Sağ ol, var ol, dəyərli izləyicilər. Çəkilişimiz sona çatdı. İnşallah sabah çəkilişlərimizdə görüşəcəyik. İnşallah. Təşəkkür edirəm, təşəkkür edirəm. Nə gözəl toxunmuşsun. Hə, toxunma da bu. Hə, hə, bunu qardaşımın yoldaşı toxumuşdu. Atam gələndə gətirmişdi. Bu da tutacaqdı, onu bacı özüm demişdim. Təşəkkür edirəm, şahanə bacı. Təşəkkür edirəm, payın sağ olsun. Allah kömək olsun. Hədiyyən çox olsun. Sağlığına qismət aysınım. Sağ ol, sağ ol. Sağ ol, minnətdaram. Yaxşı olar inşallah. Oldu. Allah böyük aləmizə dəyməsin. Amin inşallah. Allah kömək olsun. Amin Allah. Allah şəhidlərimizə də rəhmət eləsin. Amin. Aprel döyüşlərində ilk qığılcımı atan onlardır. Allah onlara da rəhmət eləsin. Türkiyə fərqi yoxdur. 92 olsun, 2016 olsun, 2020 olsun. Allah hamısına rəhmət eləsin. Hamısının qarşısında baş əyirəm. Düzdür, həyatımıza davam eləməyə məcburuq. Allah haqqı, bir gözümüz ağlayır, bir gözümüz gülür. Özümüzdən asılı deyil. Amma məcburuq ki, istər biz, istər onların ailəsi də olsun. Məcburdur ki, həyatın davam eləməyə. Gözümüzün bir ağlayır, bir gülür, yenə deyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Məkanları cənnət olsun. Onların sayəsində biz Qarabağlıyıq. Biz Laçınlıyıq, Şuşalıyıq, fərqi yoxdur. İnşallah Laçına da bizlə gedərsiniz, hamınız gedərsiniz. Mən atamın inşallah, o sevincini, özüm bilmirəm, bax bu dəqiqə həyəcanlanıram ki, o Laçına gedəndə gedib nə deyəcəm? Bir körpə uşaq çıxıb, aş, susuz, and olsun Allaha əmin. Mənim qədər bəlkə də evsizliyi heç kəs çəkmir. Heç kəs. Alan çadırlarda, çadır verirlər. Bizim bu paltarı kirlətməyə bizim şansımız yoxdur. Mamam tikmişdi atamın bacısı. Biz qorxumuzdan alançıqdan çölə çıxmırdıq ki, birdən onu istədarıq. Distansa nə geyinəcəyik, qalacaq belə belə. 2 ay biz bir saqqızdan ötürü gözümüzü tikirdi, bizə yardım gəlirdi 2 aydan bir. 2 ay biz bir saqqızla böyümüşük. Yaman gün naxıraz olar. Görürsən, onu sübut olunur deyək ki, yaman gün naxıraz olar. Səbirli olun, qazanlar. Mən şəhidlərimizin niyə ən çoxunu da bilmirəm. Onların sayəsində biz Laçına, o əziyyətlərim, and olsun Allaha, 9 ay məni anam unun içinə suyu qatırmış, xəyəm ki, körəldi bildim. Suyun çöl ocağında çırpın tapıb unu qatırmışlar, suya məni heylə saxlayıblar. Heyləliklə böyümüşük, şükür. O tərəfdən acdığımız olsa da, amma sevgi acdığımız olmuş. Şükür atan bizi yaxşı saxlayıbdır, sevgi ilə saxlayıbdır. Allah kömək olsun. Hə, o dərəcədə, amma şəhidlərimizin qarşında yenə baş əyirəm. Onların sayəsində mən birdən özümü günahkar bilirəm. Allah and olsun, hər dördüncü günlər, cüm axşamlar onların adına. Demirəm, amma qazanasıram, amma nə pişsəm onların adına düzəsirəm. Allah ürəyinə görə versin. Nə deyim, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah ailələrinə səbir versin, hamımıza səbir versin. Amin. İnşallah bir gün Laçına gedəcəyik, inşallah. İnşallah. Allah çox sağ ol, Allah razı olsun. Allah həmişə kömək olsun. Sağ olun. Gedək axşam. Sağ ol. Sağ olun. Allah var eləsin. Sağ ol. Allah var eləsin. Sayınızı istəyirəm. Sağ ol bacı. Allah sübrənizi bol eləsin. Sağ ol. Gün o gün olsun belə qapınıza toya bayrama gələyik. Sağ ol. Sağ ol. Mən payımı verdim uğurub alama. Sağ ol, nənəmdir, sağ ol. Mən payımı verdim, uğur balama. Allah evdə bayrağımız var, asırıq. Gedir, gəlir Elşan qardaş, bayrağa baxır, deyir ki, Elşanın bayrağıdır. O papaqdan tanıyır, papağı bayraqdır, deyir. Gedir, gəl, bayrağa baxır, deyir, anı, Elşan papa bayrağıdır. Sağ ol, qardaş, ayaqlarımız var. Allah bilə, paralarınızı gözümüzə çıraq elə. Mən elə bilirəm, biz bura quru ayaqla gəlsək də sizin üçün bir sevinçdir bu. Dünyadır, bax Allah hamd olsun bu dəqiqəsi əsirəm, Allah haqqı. Mən bu layihəyə qutarandan sonra da həmişə demişəm, and olsun Allaha, intiqamı nə qədər çox istəyirəm, səni də o qədər çox istəyirəm, qardaş. Ümumiyyətcə, nə vaxt, siz oradan keçəndə də mən elə bilirəm, istər-istəm öz ürəyim əsir. Bir qardaş qaqam məndən gələndə ki, nə tərəfdən gələndə ürəyim əsir, and ola bir Allaha. Gəl, sizi də görəndə o həyəcanı keçirirəm. Qardaşım kimi, hər zaman da şifrəmdə yerim var. İnşallah, bu layihə nə vaxt qutardı, qutarmadı, hər zaman da qardaşımsan. Həmişə də, buraya nə vaxt oyca bizə keçəm, bir sikən çayım. Minnətdaram sizə, Allah sizi var eləsin. Allah sağ ol, qardaş. Sağ ol. Sağ ol. Əmin sağ ol.